Salamlar. Bugün sizlerle Shein ve Trendyol'dan gelen zakazlarımı açacağız. Bakacağız. Daha doğrusu ben açacağım ve üzerinde giyimler yoklayacağım. Bak görelim ne geldiler, mesullar ne geldiler. Aslında bunlar niye ayrı videolara çekmedim? Çünkü ikisine de çok az mesul zakaz elemişim. Dedim ki niye bunları bir yerde çekmeyeyim? Hem de maraklı olur bana, hem de size bence maraklı olur. Birinci Shein'le gelen mesullardan başlamak istiyorum. Çünkü Shein'de biraz emin değilim mesullardan, yani biraz narahatım mesullardan, daha doğrusu iki mesuldan, geyimden. Ona göre birinci bundan başlamak istiyorum. Yani birinci pisten başlayacak, eğer pis olacaksa sonra yaxşıya gidiyor. Çünkü Trendyol'dan biraz daha eminim. Gel onu açalım. Görünüşü belədir. Bu arada bunu ben Primo'ya Azerbaycan'a zakaz elədim. İlk defa da böyle zakaz elədim ve Türkiye'den tez geldi. Ben Türkiye'ye zakaz elinde 23 gün azada Türkiye'ye çatmıştı. Səhv eləmirəmsə. Azərbaycandan isə mən gözləmədiyim anda mənim emailime mesaj gəldi. O neçə günə gəlmişsi. Primo Azərbaycana gəldim. Evə kimi pulsuz dostavka. Yəni pulsuz kuryer yəni gətirdi. Yəni evə kimi. Mən bunu bilmirdim. Elə bilirdim poçta gələr və poçtdan gəlib götürərik. Amma evə kimi və çox tez bir vaxtda. Ona görə yəni məncə Azərbaycana Primo eləmək daha sərf eləyir. Türkiye'ye onsuz demişim, yani Limax saytını bir de eləməyəcəm, çünkü baha gəlir, üstünə çox büyük miqdarda bir pul qoyurlar. Ona görə, yani neyse, bu haqda danışmışam bundan qabaqki video, Shein videosunda. Ona görə çox uzatmaq istəmirəm, yani sadəcə deyirəm ki, deyəsəm, Azərbaycanda pulsuz gətirmək 400 TL-dir, o da 80 manata gəlib çıxır. Pulsuz yani sizə gətirirlər artıq, yani kuryer, yani pulsuz nə mənada? Ayrıca saytda 100 neçə lirada pul üstündə istəyirlər. Əgər 400 lira eləməsəz zakazlarınız, yəni 20 manatdan çox dostavka pulu istəyirlər sizdən. Ona görə yəni eləyirsinizsə 400 liradan çox eləyin zakazlarınız. Yəni pul obşis qiymət 400 liranı keçsin. Məsələn dostlarınız da padruqa rəfiqələrinizlə yığışın. Yəni obşi bir yerdə eləyin ki siz daha sərf eləsin. Evə də yəni pulsuz gətirirlər. Və çox tez bir vaxtda. Neyse açalım. Birinci yani geyimden başlamıyor. Böyle bir şey zakaz elədim. Bu saç vurmaq için, yani saçımız daha dalgalı formada. İndi burada içinde gösterilir. Yani açımsa göstereyim necə olur. Böyle bir şey. Burada zakokası da var. Yani baxın böyle düz saç elədi ve axırı gelip böyle saç oldu. Məndə saçda vızdıq var. Yəni məndə vuruq olanda da saç belə, yəni belə deyim də sizə, olur belə, amma vız belə, saçlar belə qalınlıq çoxdur. Qalınlıq çox deyəndə qalındır və çox pis görünür. Onu saça düz eləyib sonra da üstünə bunu eləmək məncə daha yaxşı olar. Ona görə birim yoxlayım. Çox da qiyməti baha deyildi, ona görə almaq istədim. Yoxlayarıq. Bu arada linklərini hamısını aşağıda koyarım, yani rahat olun. Eğer buradan neyse beğenirseniz girip linkdən alabilirsiniz. Yani. Bir tane de burada bir şey var, onu istedim götürün. Aha. Böyle bir şey zakaz elədim. Bu ne deyirsiniz? Sırğa değil, üzük değil. Bu saçın hörüklərinə arasına keçirdirsiniz və belə zıngrof kimi, necə deyim sizə. Neyse səsli deyil, yani geçen göründü. Bu şeklini koyacağım. Yani özünüz baxın necə görünür. Baxın belə dəqiqə rakuşqalı belə rakuşqalı kəpənəkli belə kəpənəkli yani cür və cür formada yani iki cür daha doğrusu belə kəpənək bir də rakuşqa. Bunu da qoyuram qırağa. İndi isə keçək paltalara. Baxın bu köynəkdən çox qorxuram. Bilmirəm, yani bu köynək geçek de olabilir, pis de olabilir. Bu hazırda materiallı, o kadar da iç açıcı değil. Ama indi baxaq, görelim ne olur. Böyle bir köynəkdi, ben bunu en balaca razmerini götürdüm. XS ki, mənə olsun, ama bilmirəm, hələ də mənə olacaq ya yox. Böyle bir köynəkdi. Böyle bir köynək. İndi geyinərəm, baxaram. Ona uyğun bir dənə şalvar da götürmüşəm. Şalvar məncə qəşəng olacaq. Çünki orada aşağıda da gördüm. Qəşəng şeylər yazmışdılar. Buradan da sizin ən balaca razmerini götürdüm. Ki mənə olsun.
Elə bir şal var da belə. Rezin. Mən xoşladığım tipdə. İndi isə bu ilə o köynəyi giymək istəyirəm. Görün nə olacaq, necə əyində qalacaq. Mən çox qorxuram ki, pis qalar. Deyin, baxın. Dediğim gibi şal var, elinde super kaldı. Bir duruşu hiç hoşuma gelmedi. Birincisi bu XS'de en balaca razmeri. XS balaca olmalıdır. Karşısı çok pis ve biraz oturuşu böyle düşür. Tam elinde kaldı ama şalları beğendim. Birazcık əsəbləşmiş şekilde videoya devam edelim. Cifex kargodan ilk defa sakız verdim ve çok memnun kaldım. Limak'dan artık el çektim. Cifex çok tez bir şekilde getirir. Demiyorlar ki 6-7 günə zakaz Trendyol'dan getirdi ve eve kimi. Mən Trendyol'dan zakaz edersen Limak'la 3 haftaya gelicekdi. Ona göre yani çok hoşuma geldi bu. Server bundan sonra bundan istifade, kargo şirketi bundan sonra bundan istifade edeceğim. Keçerim de Trendyol zakazlarına. 2 tane paltar zakaz edermişim. Demeli birinci paltar kodu indi açıq. Bir tane de ayakkabı. Göz değmesin. Gözüm gibi var burada. Biri daha böyle bir şey var. Üstü padaka kim? Padaka kim? Çok garip bir şey. İlk defa da böyle bir şey gördüm. Açalım. Böyle bir klasik şal var. Fakat öğrendim. Böyle klasik şallarım yoktu. Ona göre maraqlı geldi. Bir defa alın dedim. Bu S'de böyle bir şal var. İndi giyineceğim. Gəlin ikinci paltara keçirik. Bunun brendi belə Madmex. Madmex. Belə bir köynəyə almışam. Bu köynəyi bəlkə də hamımız görmüş. Çox qəribə materialı var. Çox qəribə bir köynəydi. Niyəsə hamısı böyüdü. Mən başa düşmürəm, mən XS almalıyam. Mən MS giyinirəm. S aldım ki balaca, yani birden çok balaca olar, yine de büyüdü. Bunların ikisini giymek istiyorum. Bunların ikisi birbiriyle yaraşmadı. Normalde çok güzel yazmışlar ama neyse çok beğenmedim, görmüşüz adı. Köynek bununla geçmir, hansısa bir cinsla bu ses böyle çok güzel görünecek. Akrınçı zakazım da böyle bir ayakkabı, Reebok brandından ayakkabıydı. Bilmirəm, original olub olmadığını yəni dəqiq bilmirəm. Daha görəmədim. Çox baha qiymət almışam, ona görə biraz çox qorxuram. Belə bir şey, belə bir kargo gəlib. Onu ilk at. Bunu görürsünüz mü? Çox cool. Çox cool, cidden çox cool. Lezzetli. Bunu yani size qabaqdan çekip göstermeliyim çünkü çok süper görünür. Böyle bir ayakkabı. Bu da onun cüdü. Bu dəfəki zakazlarım bu qədər idi. Gördüyünüz kimi bəzi şeylərdən razı qaldım, bəzilərindən yox. Ayaqqabı superdi, yəni o verdiyim pula dəydi yəni. Belə videoların gəlməyini istəyirsiniz də, belə videoları bəyənirsiniz də, videoya like atmağı və kanalıma abunə olmağı unutmayın. Əgər maraqlıdırsa, Instagram səhifəmi də burada qoyacağım. Yəni, girib abunə ola bilərsiniz. Videonun sonuna dək izlədiyiniz üçün təşəkkürlər. Sağ olun.